Men adım Şahzat. Men Android dasturlashni özüm qiziqqanim uchun tanlayapman. Ustoz va munosabatlar yaxshi. Ustoz zo'r tushuntirib o'rgatadi. Kursdoshlarim ham yaxshi, normalni. Matematikaga qiziqaman o'qishdan, keyin programmirovaniya. Sportlardan futbolga yaqadi bitta. Özü boş vaxtlarım köp olmayı, ləkin boş vaxtım bu anda yox, telefon yazım mümkün. Mən gələcəkdəki maqsadım şu proqramist buluş, prilajiniyələr yaratıb, iş qılıb, şimdi zakazdan işlətdim. Mən iş yarım, yıqılsam şu əldənə bardayandan, yıqılqan səni güclə edədim.